Gözlərim. Gözlərim hər axşam axtarır səni. Yürəyim yollardan qayıtmır evə. Sənsiz dalğalar da tanımır məni. Neyniyim, ürəyim heç yatmır evə. Küçələr döngələr, izindən qalır. Yarpaq pıçıltısı, yarpaq pıçıltısı sənin səsin. İşıqlar zingarı gözündən qalır. Bu şirin xatirə. Bu şirin xatirə mənim bəsim. Özümü aldadır hər axşam səhər. Elə. Elə bu havanı oxuyuram mən. Allah. Allah, səndən ötürü çox darıxmışam. Başqa nə gəlir ki? Başqa nə gəlir ki, əlimdən axır? Dostlarım bilirlər, nələr çəkirəm. Hər axşam könlümü alırlar mənə. Hər dəfə qapımı döyən zaman qəm, dostlarım həmdən olurlar mənim. Payız gəldi, quşlu getdi quşlar, sən də getdi. Sən də getdin. Bax. Bax, yağdı yağışlar. Payız gəldi. Qərib oldu dəniz. Bu dənizin gözü yaşlı sənsiz.